Tanınmış Türkiyəli müğənnim Metin Aralat həyatını itirib. Doğru Xəbər Magazin Türkiyə mətbuatına istinadən xəbər verir ki, səhnədə olarkən 52 yaşlı müğənninin vəziyyəti qəfil pisləşib. Bütün müdaxilələrə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Sənətçinin meneceri Halil Yıldırım Aralatın ürək tutmasından öldüyünü bildirib. Məlumat üçün qeyd edək ki, mərhum müğənni sonuncu dəfə verdiyi açıqlamasında həyatda ən xoşbəxt olduğum yer səhnədir demişdi. Onu da bildirək ki, Metin Aralat daha çox izləyicilərinin yaddaşında İzmir, sarı saçların mahnıları ilə qalmışdı. Allah rəhmət eləsin.